Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, Müsavat Partiyasının divan üzvü Tofiq Yağubludur. Tofiq bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm Elçin bəy və fürsətdən istifadə edib tamaşaçılara da salam verirəm. Tofiq bəy, sentyabrın 29-unda baş tutan Qarabağ mitingi haqqında fikirlərinizi öyrənmək istəyirdim. Ümumiyyətlə Azərbaycana bu miting nə vəd edir? Bəli, Qarabağ məsələsi çox ciddi məsələdir. Azərbaycan xalqının bir nömrəli məsələsidir. Arxada Qarabağın ermənilər tərəfindən tamamilə, üstəlik ətrafda da 6 rayonu işğal etməsindən 25 il keçir. Bir 5 il ümidlə yaşamaq olardı ki, bu hakimiyyət Qarabağı azad edəcək. Ya bu yöndə nəsə bir önəmli adımlar atacaq, beynəlxalq situasiyanı o vəziyyətə gətirəcək ki, dünya birliyi bir mənalı şəkildə bizim haqlı olduğumuzu qəbul edəcək və ermənilərə baskıları artıracaq, onlardan işğal olunmuş əraziləri çıxmağı tələb edəcəklər və sözsüz ki, bu məsələ beynəlxalq məsələdir, burada bir mütləq sülh razılaşmasından getməlidir və Azərbaycan üçün şərəfli bir sülh olmalıdır. Bunun üçün 5 il də kifayət edərdi. Uzağı 10 il. Yəni artıq bunun konturları görünməli idi və məlum olmalı idi ki, bu məsələ Azərbaycan hakimiyyəti tərəfindən həll olunur ya yox. Yeri gəlmişkən, bir prezidentlik müddəti 5 il ona görə müəyyənləşdirilib ki, hər bir prezidentliyə iddialı şəxs ölkənin problemlərini görür, dəyərləndirir və bununla bağlı bir söz verir seçicilərə, millətə ki, mən bu 5 ildə bu problemləri həll edəcəm. 2003-cü ilin prezident seçkilərində Müsavat Başqanı İsa Qəmbər prezidentliyə namizəd, hansı ki o seçkilərdə triumfal qələbə qazanıbdır. Darmadağın elibdir İlham Əliyevin seçki kampaniyasının nəticələri total şəkildə saxtalaşdırdılar. Onun seçki platformasında belə bir bənd var idi. Demişdi ki, mən bir prezidentlik müddətində Qarabağ problemini həll edəcəm və yaxud Azərbaycan üçün bir şərəfli sülhə nail olacam. Əgər bunu bacarmasam, mən növbəti dəfə prezidentliyə iddialı olmayacam. Bu qədər konkret, mədəni, şərəfli bir təklif. Buna görə orta məntiq də onu deyir ki, Azərbaycanın probleminin, Qarabağ probleminin həlli bu hakimiyyətdən keçir. Biz nə qədər desək, nə həll edə bilərik? Qarabağın probleminin həlli üçün iki variant var. Diplomatik variantlar, bir də hərbi variant. Bu diplomatik və hərbi qüvvələrə, imkanlara kim nəzarət edir? Ölkə başçısı. Azərbaycan prezidentinin səlahiyyətlərini icra edən İlham Əliyev. Biz nə edə bilərik? Qoşun yeritmək lazımdır, ona səlahiyyətimiz çatmır. Gedib kiminəsə danışmaq, ona səlahiyyətimiz çatmır. Deməli, bax, bir avtobusa oturubsunuz, hamımız da sərnişinik. Biz B məntəqəsinə getməliyik. B məntəqəsinə getməliyik. Sürücü isə bunu C məntəqəsinə sürür. Deməli, o sükanı əldə eləmək lazımdır ki, biz ora getməliyik. Bu tamam başqa bir yerdədir. Yerə biz aparır. Ona görə bu iki üstə gəlir ki, məntiqidir ki, əvvəlcə hakimiyyət dəyişməlidir. Düzdür. Qarabağ problemi bir nömrəli problemdir Azərbaycan xalqının. Amma o bir nömrəli problemin həlli buradan keçir. Kim oponenti eləyə bilər? Nə qədər vaxt lazımdır? Mən yadımdadır ki, 93-cü ildə məsələn Fələstin problemini deyirlər ki, 20 ildir Fələstinlilər çalışır həll eləmək deyirdi. 20 il nə deməkdir? Mümkündür. Məsələn, 90 Heydər Əliyev hakimiyyətə gələndə kimsə desə ki, Qarabağ probleminin həlli 5 il çəkəcək, hamı deyirdi, nə danışırsan, 5 ildə gözləmək mi olar? Bu nə deməkdir? Bir igidin ömrüdür. Ona görə Qarabağ problemlə bağlı mən demirəm ki, bir ictimai narazılıq olmaz, fəallıq elə lazımdır, əlbəttə ki, lazımdır. Məsələn, hökumətə təzyiq olar, beynəlxalq ictimaiyyətə təzyiq olar. Bu mənada mən bunu istisna eləmirəm və miting keçirmək də hamının haqqıdır, hüququdur. İstir Qarabağla bağlı, istir ekoloji problemlə bağlı, nə ilə bağlı kimsə istəyirsə də miting keçirə bilər. Amma burada 29-unla bağlı, əlbəttə ki, mən bu təşkilatçıların hamısına aid eləmirəm dediklərini və oraya qatılan insanların da mütləq əksəriyyəti Qarabağ sevdalı insanlar, Qarabağ istəyən insanlar, Qarabağ yanğısına görə ora gəlmiş insanlar idi. Amma o təşkilatçıları baxırsan və konkret görürsən ki, bu adamlar müstəqildir və
hökumətin cibində olan, onun marionetkası olan insanlardır. Bu təşkilatçılıqla keçən mitingə mənim etimadım yox idi şəxsən. Amma gedənlər gedib çox gözəl. Yəni bu hökumət o adamları ələ alıb, idarə edir, lazımi səmtlərə yönəldir və indi günlərin birində ya tapşırıqla, ya bu cür adamlar çıxıb bu problemi ortaya qoyursa, nə bilim, nə deyə, etiraz edə bilmirəm, yenə haqqıdır. Şəxsən mənim özümün deyirəm, münasibətim bundan ibarətdir. Bundan ibarətdir. Və bir də məsələ var, da mən açıqlayacağım. Video blogerlər var idi, hansılar ki, aylarla sistemli şəkildə müxalifətin, yəni Müsavat Partiyasının, Milli Şuranın, Xalq Cəbhəsinin məhsul stadionunda mitingini ələ salırdılar ki, icazəli mitinglər, hökumətə xidmətdir. Təsəvvür edin, biz orada gedirik, talana yox, korrupsiya yox, saxta seçkilərə yox, bu rejimə yox deyirik, rədd olun, çəkilin, gedin, istifa verin deyin, bunu hökumətə xidmət sayırlar. Amma birdən özlərinə lazım gələndə məhz bu icazəli miting sən demə lazımlıymış. Burada da bir tənlik düz gəlmir, bilirsən, yəni ədalətli deyirlər, səmimi deyirlər. Amma mən yenə deyirəm, indi kim təşkil edirsə buyursun, eləsin. Şəxsən mən Tofiq Yağulu olaraq etimad göstərməməyimi bununla izah edirəm. Bu belədir, amma yenə deyirəm, mən o təşkilatçıların hamısına onu aid eləmirəm, amma onların içində hökumətin yanında olduqlarına, hökumət tərəfindən idarə olunduğuna, idarə olunduqlarına zərrə qədər şübhə eləmədiyim adlar var. Bəziləri Müsavatlı Milli Şuranı və Riyalı bu mitingə qoşulmamaqda suçladılar və Tural Abbaslı öz müsahibələrinin birində deyib ki, özünü vətənpərvər adlandıran bəzi təşkilatlar nəinki qoşulmadı, əksinə, əks təbliğat vardı. Buna münasibətdir. Baxın, özünüz yoxlaya bilərsiniz də internet əsrində. Hər yerdə qalır, yazılarda qalır, bloqlarda qalır, YouTube-da qalır, Facebook-da qalır, digər yerlərdə qalır. İndiyənə qədər bu ənənəvi demokratik partiyalar, yəni Müsavat Partiyası, Xalq Cəbhəsi, yəni Milli Şura bu rejimə qarşı çox ciddi aksiyalar keçiribdir. Və sözsüz ki, ora məhz bu partiyaların tərəfdarları və yəni bax o indi biz təşkilatlar var, hansılar ki, bizi qınıyırlar ki, niyə 29 sentyabr mitinginə gəlmədiniz? Onlar gəlib qatılmayırlar. Amma siz bircə dənə, bax bu partiyanın rəhbərliyinə daxil olan şəxslərdən bir dənə, bir cümlə, bir söz tapın ki, biz o mitingə gəlməyənləri satqın adlandıraq, niyə gəlmədiniz deyə ittiham edir. Bu bizim yanaşmamızdır. Adam belə lazım bilir, gəlmir. Olub belə. Biz o mitingə, 29-un mitinginə qarşı bir dənə göstərsinə ki, kimsə təbliğat aparıbdır. Ola bilsin, ancaq bir sıravi üzv nəsə deyibdir, amma o partiyaların, qurumların rəhbərinə daxil olanlar heç bir əleyhinə təbliğat aparıb eləməyiblər. Suat Partiyası da, məsələn, divanda bu məsələni müzakirə edib, üzvlərinə sərbəstlik verib, deyib ki, biz o mitingin təşkilatçısı deyib, istəyənlər qatıla bilərlər. Bu qədər sadəcə bir yanaşmadır. Biz bunu heç vaxt eləmirik. Ki, yenə deyirəm, bir halda ki, biz özümüz miting keçirik, başqalarının miting keçirmə imkanına, arzusuna qarşı çıxa bilmərik. Ona görə bu sözlər absurddur, heç vaxt demirik, belə təbliğat da aparmamışıq. Bir də bəy, burada yanılma nədir? Mən bir dəfə bununla bağlı Facebookda status yazmışdım. Məsələ heç də şüarların nə qədər ürəyə yatan, populyar, vətənpərvər, qulağı oxşan olmasında deyil. Əsas məsələ şüarın kim səsləndirilməsindədir. Məsələn, o qədər adamlar var, ad çəkməksəm də cəmiyyət bütün bir məna şəkildə adamlara nifrət edirlər, ad qoyur da belə yıpranmış adamlardır, hükmətin əlində marionetkadır, prezident seçkilərində onları saxta prezidentə namizəd düzəldirlər, müxalifətin nümayəndəsinə hücumlar təşkil edirlər, belə hamı da ikrah doğuran adamlardır. İndi onlardan da biri durub desələr, Qarabağ, vətən, nə bilim nə, biz gedib qoşulmalıyıq mı? Yəni deyirəm, o şüarı hər kəs səsləndirə bilər, hər kəs səsləndirə bilər. Biz bu deyən adamın özünün, deyən təşkilatın özünün nə qədər səmimi, nə qədər müstəqil olmasından diqqət yetirməli. Bir də siyasətdə belə olmur. Yenə deyirəm, hər gülüyündə biri çıxar, bax təsəvvür edir, sabah da biri çıxar bir en təşkilatı, ya biri çıxar, sabah Qarabağla miting keçirəm, nə bilim, vətənlə bağlı miting keçirəm, Xocalı ilə bağlı miting keçirəm, belə baxanda hamımızın ümumi dərdimizdir. İndi biz hamısına qoşulmağa borçluyuq mu? Ona görə təşkilatçılıq əsas amildir. Bunu obrazla deyim, obrazla deyim. Bax, fərz eləyək ki,
Qarabağ uğrunda döyüş qərarına gəlir. Elə vəziyyət yaranıb ki, biz silahlı yolla gedib azad eləməli. Bir var ki, hamının tanıdığı vətənpərvərliyinə, peşəkarlığına heç kəsin şübhə olmadığı bir dənə sərkərdə çıxır, deyir ki, cəmaat, xalq, bax, gəlin, qoşulun mənə, mən də bu işin uzmanı, gedək Qarabağ azad eləyək. Bir də var, heç kəs tanımadı və yaxud tanıdığı, heç bir gücü olmayan, sərkərdəsi olmayan, satqınlıq eləmiş adam, o da deyir ki, gəlin, qoşulaq, gedək mənə qoşulun, gedək Qarabağı azad eləyək. Kim onu da alınca silah götürüb gedər? Məsələ bundadır. Ona görə deyirəm, şüarlar insanları aldatmamalıdır. Şüarı irəli sürən, təklifi irəli sürənin kimliyinə də diqqət yetirilməlidir. Bir daha yenə deyirəm, mən o 29 sentyabr mitinginə qarşı heç nə deyə bilmərəm. Şəxsən mənim özümün qatılmadığımın səbəbini izah elədim. İnsanların bu hüququdur, keçirmək də hüququdur və gedib oraya qatılmaq da onların hüququdur. Tofiq bəy, son günlər gündəmi zəbt edən, xaricdə yaşayan bəzi fəalların Azərbaycan müxalifətinə qarşı müxalifliyi, sərt bəyanatlar verməsinə münasibətiniz necədir? Mən deyim bək, bilməm, hər bir siyasətçinin özünün inandırma üsulları var. Mən çox tez-tez bu belə deyək, obrazlı misallara müraciət edirəm. Belə bir şey deyək də, bax, əjdaha kəndin suyunun qabağını kəzib. Kənd susuzluqdan qırılır, bağ, bostan yanır. Və bir qrup, hamı kənddə də var da xeyli adam, məsələn, min insan, adam yaşayır, min ailə yaşayır. Bir qrup adam, yəni nə buna tapşırıq verən var, nə buna maaş verən var, nə bilim nə, gedir orada nə harcısa bir su quyusu açmaq istəyir, ya gedib suyun qabağını açmaq, çalışır da bu adam çalışır. Əjdaha da nə bilim oradan gedənlərdən birini tutub boğazını üzür, birini nə bilim neyir, yaralayır. Amma adamlar çalışır, uğursuz hələ suyun qabağını aça bilmirlər. Amma bu adamlar çalışır, yenə deyirəm, özlərinin şəxsi təşəbbüsünlə, istəyinlə, buna xalq yığılıb, buna mandat verməyib, maaş verməyib, təyin eləməyibdir. Bir başqaları da elə həmin kənddə oturublar. Əjdaha qalıb orada tökülüşüblər ki, quyunu düz eşmədin, nəm, kürəyi düz tartmadın, külüngü belə vurmaq lazımdır. Deyirsən, qardaşım, ola bilsin, mən yaxşı bacarmam bu işi ola. Hərçənd ki, elə praktika göstərir ki, bu işdə elən təcrübəli olanlar bunlar. Mənə qarşı oradan çamur atırsan, mənə daş atırsan, mənim ayağımdan dala dartırsansa, avtomatik olaraq, istəyərək, ya istəmir, sən əjdahaya yardım edirsən. Çünki əjdaha da suyun qabağını açılmasını istəmir. Ora gələnlərin başını qopardır. Söhbət ondan gedir. Axı, müxalifətçilik, Azərbaycanda müxalifətçilik, hamı üçün əl çatandır. Bəziləri elə təqdim edirlər ki, sanki, bax, müxalifətçilik bir kabinadır, bir kabinadır. Müxalifət də gedib içəri bağlayıb, başqalar yazıqlar qalıb orada, girib onlar da elə bilmirlər, bax, bunlar da yolu kəsib, vətən də əldən gedib. Bu təxminən o lətfə var, uzun relsdir, sağa-sola eyni qədər uzanır, deyir çəkilməndə otur. Otur da qardaş orada otur. Və məsələn, hamımız bir düzənlikdə ayı seyr eləyir, o deyir çəkilməndə baxın, bax da. Yəni, müxalifətə qarşı müxalifətçilik eləmək, bu nonsensdir, belə görmür belə bir şey. İndi yenə deyirəm, konkret deyə bilmərəm, Frankes bunu hökumətin tapşırılmanı eləyir. Kimsə bunu öz ağlına, düşüncəsinə görülür. Nəticə itibarından biz bu, yenə deyirəm, bu əjdahaya, bu rejimə xidmət edir. Nə işinə qalıb sənin? Buyursan elə yaxşı üsulları, yaxşı metodları, effektiv üsulları sən bilirsən, vətənpərvər insanlar sən ətrafına toplaya bilirsən, buyur elə. Sənin mənlə davan nədir? Nədir? Onu o vaxt deyərlər ki, sənə maaş verirlər, təyin eləmişik, sən bunu kullanmırsan, başqa yerə xərcləyirsən, enerjim sənə yığıb bir ordu vermişik, ordu orada yatır. Hamı həbsxanalardan, zülümlərdən, represiyadan keçmiş insanlardır. Sən orada durubsan, rahat yerdə, nə bilim, nə deyim, bu haqda çox danışılıbdır. Olsun deyilsinlər, indi biz öyrəncəlik də bu işə, bizə sağdan, soldan deyirlər, biz aydın başa düşürük ki, bu mübarizə asan deyil və hakimiyyət də bacardığı üsullarla bizə həm öz inzibati resurslarından, həm də başqa üsullarla bizə qarşı mübarizə aparır. Bəzilər də bilməkdən o hakimiyyətin bizə qarşı mübarizəsinə qoşulur. Olsun da, biz onu da bacardığımızı eləyirik. Qurban Məmmədov, Gültəkin Hacıbəyli və Cəmil Həsənli barədə sərt fikirlər söylüyüb. Sizcə bu nə dərəcədə doğru hərəkət idi? Ümumiyyətlə, hörmətli Qurban bəyi ya digərinin
kiminsə haqqında təkramiz, aşağı söz deməsinə mən razı deyim, fərqi yoxdur. Bax, mən bu İlham Əliyev rejiminə qarşı kəskin mübarizə aparanlardan biriyim. Tənqid edirəm, rüşvət xor, korrupsiyaçı, nərm saxtakar, amma heç bir halda, heç bir halda mən özümə rəva görmərəm və belə də olası deyil. İnsanın şəxsiyyətini alçaltmaq, təhqir eləmək, onun özəl həyatından müdaxilə eləmək, ailə üzvlərini məsələyə gətirmək bu mənəviyyatsızlıqdır. Olmaz. Nə Qurban Məmmədovun özü haqqında, nə Gültəkin xanım haqqında, heç kəs haqqında belə demək olmaz. İradın var, iradın nəyə görədir? Tutaq ki, kimsə də, hansısa da bu ictimai mahiyyət kəsb eləyən işində qüsurlar axtarır, tapıbsan. Buyur, onu tənqid elə, qutardır. Sənin nə işin var ki, sən onu aşağılayırsan? Ona görə heç bir halda buna yol vermək olmaz. Son günlərdə ölkədə siyasi vəziyyət qızışıb. Sanki görünməyən bir əl siyasi təşkilatlara müdaxilə edir. Siyasi məhbusların müdafiə mərkəzində baş verən son qalmaqaldan yəqin ki, xəbəriniz var. Sizcə bu hadisə mətbuata çıxarılmadan həll oluna bilməzdimi? Bəylər, indiki elə dövrdür ki, heç nə mətbuatdan, diqqətdən, ictimaiyyətin nəzərindən kənarlaşmır və bir şey də qəbul eləmək lazımdır. Nə qədər ki, insan var, fərqli yanaşma var, fərqli münasibət var, fərqli kriteriyalar var, həmişə fikir ayrılığı olacaq. Çünki, məsələn, filan kəsi siyasi məhbus sayaq mı, ya saymayaq? Bu elə bir tənlik yoxdur ki, qoyub hesablayasan və cavabı da bu çıxa deyəsən, yaz bu xaniyə, yaz elə ki, bu siyasi məhbusdur. Hamısı subyektiv yanaşmadan olur. Belə bu yandan baxanda deyir, ha, bunun da ailəsində təzyiq olub, belə olub. Bir deyir, yox, bu hökumətin adamı olub, bu elə öz başına gedib, nəsə, çətindir və bu sahədə, hər sahədə belədir. Bax, məsələn, tək bu olmasın. Məsələn, tutaq ki, siyasi məhbusların siyasını hazırlayan bir neçə qurumlar var idi buna görə. Bu siyahı ilə o düz gəlmir. Yenə deyirəm, bir şey ki, dəqiq deyil, riyaziyyət deyil, fərqlidir. Elə baxırsan, məsələn, tutaq ki, Müsavat Partiyasında məsələ müzakirə olunur, məsələn, mitingi bu həftə mi eləyək, gələn həftə mi eləyək, fikir ayrılığı gəlir, burada mi eləyək, orada mi eləyək, fikir ayrılığı gəlir, şənbə gün mi eləyək, bazar. İnsanlar fərqli düşünür, bu belə olacaq. Heç kəs deməsin ki, mən bugün bu problemi qapatdım və burada daha hər şey belə yağ kimi olacaq, olmayacaq. Yenə deyirəm, bilərəkdən, bilərməkdən qarşı çıxanlar olacaq, fərqli deyənlər olacaq və kənardan sadə insanlar belə düşünə bilər ki, bax, Müsavat Partiyasından hamı eyni cür düşünür, burada heç bir qarşı durma olası deyil. Bura Xalq Cəbhəsi Partiyası da hamı eyni cürdə, bax, yəni bunlar ölkənin siyasi palitrasında baxıblar, bu rəngi seçiblər, burada eyni cür düşünən adamlardır. Və realda olmayacaq. Nə qədər ki insan var, düşünən insan var, ambisiyalı insanlar var, hökmən fikir ayrılıqları olacaq. Bunun da çözümü çox rahatdır. Demokratik mühit yaradırsan, fikirlər toqquşur, hansı ideya qalib gəlir, ideyaların qalib olduğunda müəyyənləşdirmək üsulları var, axır gəlir səs verməyə çıxır, ədalət səs vermək keçirsən və o ideya da qalib gəlir. O, Süleyman Dəmrəl demişkən, hər kənd ki, bir o qədər simpatiyam yoxdur, demokrasidə çarə tükənməz. Elkin Qədirli çıxışlarının birində bildirib ki, Azərbaycanda dövləti idarə edəcək müxalif qüvvə yoxdur. Çünki heç kəsin dövləti idarə etmə təcrübəsi yoxdur. Buna münasibətiniz? Mən Elkin bəyə təşəkkür edirəm. Ən azı o ziyalı bir adamdır, ciddi mütəxəssisdir, çox güclü hüquqşünasdır, alimdir, müəllimdir və həm də bu hökumətə qarşı müxalifətdədir. Bu düşüncələr Elkin bəy elə fikirləşir, mən fərqli fikirləşirəm. Bir dəfə məni bir illər öncə, yəni həbsdən qabaq, bir 10 yıldan bundan qabaq, hardasa yeni bab belə bir debat idi. Heydər Əliyevin dövrü idi, Heydər Əliyevin dövrü idi. Mənə dedilər ki, yaxşı Heydər Əliyev olmasa kim idarə edəcək? Mən də dedim ki, bax bu qapıdan çıx küçüyə birinci rast gəldiyin adam, o əyyaş da ola bilər, o söz var, bomuc da ola bilər, kimsə ola bilər, savadsız adam da ola bilər, nə? Onu gətir ölkənin prezidenti qoy, o bu rejimdən yaxşı idarə edəcək. Bu rejim nə idarə edir ki? Nədir? Hansı uğuru var? Bu iqtidarın səriştəsizliyi göz deşir. Oğurluğu, cinayətləri göz deşir, uğursuzluqları göz deşir. Nə təcrübə? Hansı təcrübə? İlham Əliyevin hansı təcrübəsi var idi?
Özü deyir də, məsələn, hakimiyyətə gələnə qədər bizneslə məşğul olubdur, Ankara-Moskva arasında gedib gəlib. Nəsə o adam da o vaxtda düşünüb ki, indi bilmir ki, hadisələr belə fırlanıb belə gətirəcək, fikirləşib ki, həyatını qurmalıdır, bizneslə məşğul olmalıdır. Hamı da biznesə birdən böyük biznesə başlamır, hələ kiçik biznesdən başlayır, sonra da inkişaf eləyir. Amma yenə deyirəm, hansı təcrübə lazımdır? Bax Mingəçevir dövlət rayon elektrik stansiyasında baş verən qəzadan sonra. Gördük mü bunların idarəçi nə gündədir? Mən deyirəm, bir var bu elektrik sahəsi üzrə, elektrik sistemi, enerji sistemi üzrə mütəxəssislər olsun, bunun təhlükəsizliklə bağlı. Amma mən deyirəm ki, bizdə bu elektrik mühəndislərinə montyor deyilir də. Ən sıravi montyor, əlində bir kəlbətini olan, bir də indikator olan montyor Azərbaycanın bu enerji sisteminə, elektrik enerji sisteminə rəhbəri eləsə, bu cür səhlənkarlığa, savadsızlığa yol verməzdi. O sahədən çoxlu pro olurlar. Elkin bəy hansı təcrübəni deyir, nə edir, mən bilmirəm. Müxalifət də nə deyir? Müxalifət deyir ki, biz hakimiyyətə gələndə biz demokratik seçki keçəcəyik. Demokratik üsulla parlament formalaşacaq. Paşinyan rəhbərlikdə olmayıbdır, dövlət idarəçində heç bir təcrübəsi yoxdur. Siyasətdə müxalifətdə olmuş adamdır, o da bizi kimi həbsdən keçib, hökumət tənqid edib. Sarkisyandan 1000 dəfə yaxşı idarə edilir. Burada o elə bir söhbətin yeri yoxdur ki, bax, bunların təcrübəsi yoxdur. Özə biz bu təcrübəni harada qazanaq? Yaxşı, tox dövlət idarəçiliyi təcrübəsi. Hürmətli Erkin bəy deyir ki, yaxşı, biz bu dövlət idarəçiliyi təcrübəsini harada qazanmalı? Ömür, bax, 30 il yenə müxalifətdə olar. Döyülməklə, söyülməklə, cibinə nəyəşə atılmaqla biz dövlət təcrübəsini harada qazanacaq? Elə bilirsən nətər? Bax, uşaq 9-cu mərtəbədə yaşayan ailənin uşağı atasına deyir ki, ata icazə ver gedim həyətdə futbol oynayım. Atası da deyir, bala, sən futbol oynaya bilmirsən. Ha bax, oynayacaqsan, oynaya biləcəksən, onu da buraxaram. Sən gərək uşağı buraxasan ki oraya, o da gelsin təcrübə toplasın. Dövlət idarəçiliyində təcrübə toplamaq üçün dövlət idarəçiliyinin başında olmalısan. Bizim də prinsipimiz odur ki, Azərbaycan xalqı çox istedadlı xalqdır, yaxşı kadrlar var, potensialı var. Biz deyirik ki, demokratik idarəçiliyi gətirək, o sistem yaxşıları çıxardıb üzə çıxaracaq, onlar vəziyyə gələcək və təcrübəmiz artacaq. Əlbəttə ki, məsələn, biz o kabinetlərdə oturmamışıq, ola bilsin ki, orada nə bilir, nəyisə də istifadə edə bilmək. Buna bir vərdişlər lazımdır, o da gəlib gedəcək. Buna da bir bariz nümunə son nöqtəni qoyum. Əbülfəz Elçibəy hakimiyyəti dövrü. Bəli, o vaxt hakimiyyətə gələn adamlardan heç biri dövlət qulluğunda zaten olub eləməmişlər. Və bir illik hakimiyyət göstərdi ki, kabinetlərdə qocalmış adamlar, müxtəlif sahələr üzrə, nə bilim, tutaq ki, kənd təsərrüfatı, iqtisadiyyat, nə bilim, nə, bu adamlar hansı ki təcrübələrlə öyünə bilərdilər, bəlkə də öyünürdülər. O bir illik hakimiyyət göstərdi ki, həm müharibə məsələsində, həm iqtisadiyyat məsələsində, həm demokratiya məsələsində onlardan qat-qat güclü oldular və o hakimiyyət biraz davam eləsə daha böyük nəticələr olacaqdır. Və bu birlik hakimiyyətin təkzib olunmaz konkret göstəriciləri var. Bütün sahələr üzrə göz deşir. Nə qoya bilirlər? Əksinə, o hakimiyyət gedəndən sonra yerinə gələn hakimiyyət, Heydər Əliyev hakimiyyəti o uğurları sıfırlamaqla məşğul oldu. Bugünlük bu qədər, əziz tamaşaçılar. Hatırladığım ki, müzakirə saatinin bugünkü qonağı Müsavat Partiyasının divan üzvü Tofiq Yağlıoğlu idi. Sağ olun, salamat qalın.